İzləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin tam mərkəzində Köhnə Bazarla üzbəüz Kristal 1 yaşayış kompleksində orijinal 2 otaqlı mənzil satılır. Mənzilimiz şəxsi istifadə üçün yenidən təmir olunub. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağı ilə yataq otağının yeri dəyişdirilib. Mənzil sahibinin öz istəyinə uyğun təmir edilib yenidən. Yataq otağını qonaq otağı eləyib, qonaq otağını yataq otağı. Bura giriş koridor hissəsi, giriş qapısı. Bu hissədə yerləşir mənzilimizin mətbəxi. 8 mərtəbəli tam yaşayışlı binanın 7-ci mərtəbəsində yerləşir mənzilimiz. Qarşı tərəf balkondur. Bu hissədə sanuzel yerləşir. Ümumi sahəsi 56 kvadrat metrdən ibarətdir. Kupcadır, kupça hazır əldədir. Keçək digər otağa. Burada isə yerləşir yataq otağı. Əslində bura qonaq otağıdır. Bayaq vurğuladığım qaydada. Yəni yataq otağı ilə qonaq otağının yeri dəyişdirilib. İstəyən, yəni necə istəyir o formada istifadə edə bilər. Satış qiyməti 97.500 manatdır. Endirim nəzərdə tutulub. Qiymətə daxildir kuxna mebeli və kombi. Ola bilsin mənzil sahibi bir-iki əşya saxladı. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.